Azərbaycan və Ermənistanın təhlükəsizlik və sərhəd xidmətləri rəhbərlərinin növbəti görüşü keçirilib. Bu barədə Dövlət Təhlükəsizlik Xidmətinin rəsmi saytında məlumat yayılıb. Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyev və Ermənistan Respublikası Milli Təhlükəsizlik Xidmətinin direktoru Armen Abadian arasında yanvarın 8-də Azərbaycan-Ermənistan dövlət sərhədinin Naxtəvan müxtar respublikasına keçən hissəsində neytral ərazidə və yanvarın 10-nda Ermənistanın Sünik vilayətinə aid həm sərhəd varo və şurunuq yaşayış məntəqələrində görüşlər keçirilib. Sonuncu görüşdə Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev və müqabil ölkənin sərhəd xidmətinin rəhbərliyi də iştirak edib. Görüşlərdə dövlət sərhədlərində baş vermiş insidentin birgə araşdırılması, Azərbaycan Respublikasının Dağlıq Qarabağ və işğaldan azad olunmuş ərazilərinin təhlükəsizliyi, döyüş zonalarında meytlərin basdırıldığı yerlərin müəyyənləşdirilməsi və əsirlərin dəyişdirilməsi, həmçinin I Qarabağ və Vətən müharibəsi də itkin düşmüş, girov götürülmüş şəxslərin talelərinin aydınlaşdırılması ilə bağlı məsələlər müzakirə olunub. Eyni zamanda aparılmış danışıqlarda 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanata əsasən əldə edilmiş atəşkəsə davamlı riayət edilməsinin hər iki xalqın, o cümlədən Qarabağın Azərbaycanlı və Erməni icmalarının maraqlarına və təhlükəsizliyinə xidmət etdiyi vurğulandı.